Müharibə nə verdi bizə? Bəli. Vətən torpaqlarımız işğaldan azad olundu bəlkə. Amma müharibə bizə, bax, saçlarında qara teli qalmayan anaları verdi. Müharibə bizə əynindən qara geyimi çıxarmayan analar verdi. Başından qara yaylığı açılmayan analar verdi. Müharibə bizə gözü yaşlı xanımlar verdi. Müharibə bizə balasını tək başına böyütməyə çalışan xanımları verdi. Müharibə bizə ata həsrəti ilə böyüyən uşaqları verdi. Gözləri qapıda ata gözləyən körpələri verdi. Biz bayram süfrələrində ailəmizlə birlikdə o masada əyləşəndə şəhid ailələrinin masasının başında əyləşəni olmur. Şəhid ailələrinin bayram stolları olmur. Bayram süfrələri olmur. Müharibə bizə bala dərdini qəlbinə atıb, göz yaşını içinə axıdan ataları verdi. Müharibə bizə doyunca analar kimi hıçqırıb ağlaya bilməyən şəhid atalarını verdi. Künsdə, bucaqda sigaretin külünü ürəyinin oduna basan ataları verdi. Bəli, torpaqlarımız azadlığına qovuşdu bəlkə. Amma anaların gözü yaşlı qaldı. Atalar arxasız, dayaqsız, həyat yoldaşları köməksiz qaldı. Övladlar atasız qaldı. Müharibənin bizdən aldığı canlardan biri də Elgünümüzün canı oldu. Körpə qızının qoxusuna doya bilmədən köçdü cənnətə. O şəhid olanda Nəzrinin dilindən ata sözünü bəlkə heç doyunca eşitməmişdi. 2019-cu ildə doğulmuşdu qızı. 2020-ci ildə isə atası şəhid oldu. Elgünümüzün yarının da gözü yaşlı qaldı. Anasının, atasının, körpə qızının da hər ata deyəndə gözləri yaşlı qaldı. Bugün biz şəhidimizin doğum günündə onun ruhu şad olsun deyirik. Amma mən deyirəm ki, Allah qızına ömür versin. O balaca nəzrimizə ən gözəl günləri yaşamağı nəsib eləsin inşallah. Mən arzu edirəm ki, bax bu balaca qızcığaz gün o gün olsun, ən məşhur həkimlərdən olsun, ən savadlı müəllimlərdən olsun. Bayrağımızı başqa ölkələrdə öz savadı ilə qaldırsın, istedadı ilə qaldırsın. Mən arzu edirəm ki, bu ailənin ancaq gözəl günlərini paylaşaq onlarla. Yetəri qədər göz yaşları bizi bir araya yığdı. Biraz da göz yaşlarımız qoy sevincdən atsın. Qoy əcəl utansın. Bu körpəmizi atasız qoyduğu üçün.
Ruhun şad olsun qəhrəman. Cənnətdə dəyişməyən mövludun mübarək olsun.